Gəncədə iki məktəbli qız arasında baş verən mübahisə xəsarətlə bitib. Hadisə şəhərdə yerləşən Mollapənah Vaqif adına 8 saylı orta məktəbdə qeydə alınıb. Münaqişə zamanı 9-cu sinif şagirdi Nərmin Ataqişiyeva sinif yoldaşı Aytac Məmmədovaya boğaz və kürək nahiyəsindən kəsicili alətlə xəsarət yetirib. Xəsarət alan şagid xəstəxanaya yerləşdirilib vəziyyəti ortağır qiymətləndirilir. Faktla bağlı araşdırma başlanılıb.